Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. 15 Ağustos 2038 20:29 axşam, yəni 9-un yarısı. Trigin Septem kanalına baxırsınız, mən həmişəki kimi Septem və canlılarda söz verdiyim kimi Detroit Become Human oynayırıq, amma canlıda yox, seriya şəklində. Və bu da Çopolun Android idi. Bunun adı Connor'du, robotdu, görürsünüz başındakı şarikə görə yanındakı belə, alnındakı. Və ənənəvi olaraq alt yazı türkçə, səsləndirmə rusça, çünki belə bir imkan var, oynayırıq. Çalışacağım arada səsləndirim, tərcümə eləyim, izah eləyim. RK 800 modelidir. Philips Jones, Philips Caroline, Philips Emma, hamısı Philips'dir bunlar. Demək istəyirdim ki, eyni şirkətləndirlər. Yox, prosto soyad Philips'dir. Deməli, bu hissəni keçmişəm. Haradasa bir ilk 5 dəqiqəni burada balıq var. Düşüb onu xilas eləyə bilərik, ya da ki, bıraxa bilərik. Gəlin, xilas eləyək. Niyə xilas eləməyək ki? Balıq da çıxıb yerinə qoyaq. Ardasa 5 dəqiqə oynadım, sonra mikrofon problemini fərq elədim, gördüm problemi həll eləyənə qədər yenidən oynamaq qərarına gəldim. Getdik bu tərəfə. Xahiş eləyirəm, qızımı xilas eləyin. Dayanın, siz Android göndərirsiniz? Siz nə ağırsınız? Siz elə... Bu axı real insan deyil. Yüzbaşı Alini bul. Hey, kızıma yaxın bırakmayın onu. Deməli triggeri basılı saxlayırıq, belə araşdırma moduna girə bilirik. Ətrafı araşdırırıq və kapitan Alien oradadır. Gidin onun yanına bir dənə. Kimdən danışıb? Sənsən, sən yoxsa? Kimdən danışmalıyıq? Sənsən danışmalı olan adam amıq. Hə, konuş. Kapitan Alien, mənim adım Connor'dur. Cyber Life göndərim mən, Android'im. Des sən öl. Hərəkət edən hər şey güllə atır. İki adamı vurdu. Sniper onu rahat götürərdi oradan, amma Zdanyan qırağındadır da yıxılsa qızla bir yerdə yıxılacaq. Aykırının adı nədir? Adını bilirsiniz? Heç bir fikrim yoxdur. Fark eləyər. Məlumat lazımdır yanaşma üçün. Duyusal şok. Duyusal şok var. Əmə bax. Bu dəqiqə uşağı xilas eləməkdir. Ya bu Android'in şeyinə sən baxırsan, ya da ki mən. Yəni, ya mən həll eləyirəm problemi, ya sən. Nəysə, nə pahasını olursa olsun, rahineyi qutar, rahineyi. Nə olduğunu öyrən. Nəysə, getdik. İlk şey buradadır. Bunu analiz eləyirik. Analiz eləmək biraz Cyberpunk'daki analiz sistemini oxşayır. Belə bunu analiz eləyirsən. Aha, bu deyir ki, mərmi, güllə. Bu da tapança. Yenidən oluşdur. X, ya, budur, yenidən oluşdur. Yenidən oluşdur, elə bil ki, hadisələri yenidən belə qaytarır. Görürsünüz, belə. Aha, araşdır. Aykırı babanın silahını almış. Çıxış. Aha, silah götürüb deməli robot. Aa, o qıraşda belə silah buradan var imiş. Buradan sonra ara gedə bilirik o tərəf. Bura nədir? Bax, nə var orada? Hamam. Hə, prost hamam. Bu nədir? Burada balaca otaq gördüm. Neonlu zat, fosforlu zat. Buna bax, günə qış işıqlar var. Aa, bu qızın otağıdır. Aç görüm. Bu nədir? Planşet. Nə zor planşetdir? Oynat. Bu Daniel. Dünyanın ən zor androidi. Salam denən Daniel. Salam. Biz ən yaxın dostumdur. Biz həmişə bir yerdə olacaq. Bo, bən oldu, hə? Bən oldu. Qız bunun dostuydu. Bən oldu. Dinlə. İşinə yarayacaq bir diyalog və əyləmə açdın. Deməli, burada diyalogların hamısı açıq olmur. Gerə biraz məlumat toplayasan oyunda. Məlumat toplayandan sonra sən müəyyən bir seçimlər açılır sənin üçün. Başqa nə var burada araşdırmalı?
Bu otaqda heç nə görünmür. Gəlin davam eləyək onda bu tərəfə. Burada qırıq şüşə zat falan, burada ateş açıblar. Oh, ölü. Sən kimsən amıq? Aha. Kimsən? Analiz, merhum Philips John. Aa, qızın atası ölüb. Qızın atası robot öldürüb. Üst sağ ciyər kanaması, Dimitri Rax. Kurşun yarası. Aha. Bu nədir? Böyrək gedib. Hə, sol böyrək rəhmətlik. Bu nədir? Kurşun yarası, alt ağciyər kanaması. Yenidən oluşdur görüm. Aha. Davay, analiz elə görüm. Aha, əlində planşet vardı. Baba bir şey tutuyormuş. Güllü oradan gəldi. Aha, burada nə var? Aha, o tərəf uçub. Olaylar analiz edildi. Aha, bu deməli Android babasını öldürüb qızın. Xeyir ola, niyə? Niyə birdən dəli oldu bu? AP700 Android sifarişiniz alındı. Aykırı başqa modellə dəyişdiriləcəkmiş. Anladım. Deməli Android-ü dəyişirlər. Android'un chestinə dəyib, o xətrinə dəydi bu. Ki, yəni mən niyə dəyişirsiz? Adam güllələdilər, gözdə görmə. Bu nədir? Televizor. Az görüm. Polis ofiseri və adam öldürülüb. İlk dəfədir ki, Android qətliyəm eləyir. Bir ildə, bir saatdan çoxdur ki, uşaq girov götürülüb orada. Ailəvi Android. Aha, ailəvi Androidlər ailə işlərinə baxır, yəni burada söhbət oymuş. Buna bax, bu boyda polislər bir dənəsi bunun altını söndürmür. Ailə yemək yeyəcəkmiş. Android prosesə sıçdı içinə qoydu. Ailənin də, ailə işlərinin də, yeməyin də. Bax, bu nədir? Daha çox Android, daha az iş. Nə var burada? Aa, burada ölü adam var ki. Analiz elə. İlk intikal edən DPD memuruymuş. Deməli, polis çağırıblar. Polis də vurub öldürüb. Android. Nəsə, getdik. Bu nədir? Əl. Əl, əpənə, əldən çıxdı ki, əpənə. Barut artığı. Sadəcə tək əl ateş. Deyir, banladığım qədər deyir, bir dəfən güllə atıb, hə? Kalp saç, sağ karıncığı delinmiş, iç kanama. Yenidən oluşdur, görüm nə baş verir. Hələ də X-lə anı səhv sallamda. Belə get görüm. Bu nədir? Aha. Rehinin saldırıya tanık olmuş. Ha, şahid olub. Bu nədir? Aha, xiyarın çinini deşib polis. Əvvəldə nə var? Silah uçluyub tərəfə. Hə, silah. Silahın yeri tespit edildi. Qəşəy, zor. Çıx görüm. Başarı olası bilgi toplandı. Uzan. Silahı götür, hə? Götür cibinə qoy. Lazım ne? Onu götür apar, hə? Al. Hər ehtimala qarşı da. Ehtiyat igidin yaraşıqdır. Nə olsun Android sən? Erkək Android-dir zato. Baxım, analiz elə. Dadına bax da. Taze mavi kan model PL600 seri Android yaralı. Aykırı modeli PL600. Aha, Androidlərə mavi qan doldururlar buradakı işləsin. Yaxşı. 81% ehtimalla başarılı olacaq. Gözə görüm. Aha, ha, burada bir də bu var. İncələ. Çocuq ayaqqabısı, renkli insan kanı izləri, rehinə yaralanmış ola bilir. Aha, əbə qızı xoşlayırdın sən, qızı çox istəyirdin, əbə sən, əbə qız yaralanıb eləyib, nə günə qoymuşsan qızı. Atasını öldürmüşsən. Baxdıq, davay çıxdıq çölə.
Oh. Bu. Yaxın durma deyir. Biraz da yaxınlaşsan yıxılacağam. Yox, xahiş edirəm, yalvarırım. Davay, davay, davay. Adın nədir sən? Adın nədir? Məhəmməd. Daniel. Mənim adım Connor'da. Adım oradan bilirsən. Sənin haqqında çox şey bilirəm. X, X, Y, A, B. Səhv sallam. Həmişə ona görə... X, A, X, A. X, A. Hə, şu. Əlliyirəm prostak şeyi burada. Kontrolleri. Sakin, rehineyi bırak, empati. Mən də sən kimi Android'am. Və nə hiss elədiyini bilirəm. Nə dəxlisi var Android'san, nə olsun? Sən başa düşə bilməzsən mən nə hiss eləyirəm. Silahım var. Sən öl yoxdur. Silahım yoxdur. Yalan danışsan. Biləm silahım var. Düz, həqiqəti deyirəm Daniel. Silahsız gəlmişəm, bax. Emma və sən, mühtəməl nədən? Sən dəyişdirmək istəyirdilər. Və ona görə chestinə dəydi. Düzdür. Mən elə bilirdim onlar üçün doğmayam. Elə bilirdim dəyərliyəm onlar üçün. Amma oyuncaq imişəm. Hansı ki istəyən vaxtı dəyişib tullaya bilərlər. Emma və sən. Emma üçün çox yaxın idiniz, bilirəm. Sən elə bilirsən sənə xəyanət edirlər, amma onun günahı yoxdur. O mənə yalan danışıb. Mənə demişdi ki sevirəm səni. Qız deyir. Amma əslində yalan danışırmış. Oh, qıza el eləmə. Uşaqdır. Gerçəkçi slice anlayışlı, kusurlu, anlayışlı. Dinlə. Sənin suslu olmadığını biləm. Sənin günahın deyil, hiss elədiyin emosiyalar proqram xətasıymış. Yox, yox, mənim günahım yoxdur deyir. Mən belə istəməzdim. Mən onları sevirdim. Başa düşsən? Amma onlar üçün heç nə idim. Sadəcə əmrlərini yerinə yetirin vaxtı vaxtında. Səs mazqı elədi deyir. Denən getsinlər. Denən getsinlər. Kabul et, reddet. Kabul et. Davay, qırılın. Kontrol altında da hər şey. Davay, davay, davay. Sür, sür, sür. Hamısını əl edəcəm. Bax, istədiyini elədim. Son şans, güvən. Güvən. Mənə güvənməlisən, Daniel. Uşağı bırax. Və söz verirəm ki, hər şey zor olacaq. Hər ki, sizin getməyini istəyirəm. Bir də maşın. Yox bir, hə. Arvat dəstəmsən. Şəhərdən kənara çıxıb qızı bıraxacam. Kendini fəyat silahı kullan, taviz, reddet. Taviz. İmkansız, Daniel. Uşağı bırax, söz verəcəm ki, sən bıraxacaqlar. Sağ salamat. Ölmək istəmirəm. Rahatlat. Rahatlat. Ölməyəcəksən. Sadəcə danışacaq. Sən heç nə olmayacaq. Söz verirəm. Nəsə ürəyimə damıb ki, söz verdiyi kimi olmayacaq. Yaxşı, sənə güvənirəm. Qızın ayağı yaralıdır, ona bax. Dəydi bax. Ox, bilirdim. Bu bir, bu iki. Bir dənəsində, bir dənəsində qoy. Qəşşək. Bir dənəsində qoy, bir dənəsində qoy. Qoymayacaq. Sən yalan dedin, Connor. Yazılım tutarsızlığı. Nəsə error verdik. Sən mənə yalan dedin. Yaxşı elədim. İki dənə adam öldürmüsən. Qızı girov götürmüsən. Sən başın xiyardır. Sən ölməlisən. Plus da ki, mən Android'am. İnsanların xeyrinə işləməliyəm. Nə olsun özümüzünküləri. Mən ən çox uğraş Android'am. Özümüzünküləri öldürürəm. Tək insanlar yaşasın. Elə də olmalıdır. Normaldır. Maraqlıdır. Maraqlıdır. Dündürün, dündürün, dündürün. Görə başlanğıcı. Aha, deməli söhbət nədir bu oyunda? Bu oyunda özəlliyi nədir? Özəlliyi nədir? Bu oyunda gördüyünüz kimi yuxarıda bir kurs öldürmüşəm. Connor'ı. Sadəcə yoxlamaq üçün təkrar oynamışam bir reis burada ki görüm necə olur burada.
Və Connor lap əvvəldə ölə bilirmiş. Deməli, bu oyunda elədiyiniz hər bir seçim şaxələnir və sonda belə bir cədvəl görürsünüz, belə bir ağac görürsünüz ki, sizin seçimlərini saraya gətirib çıxarır. Sonluq burada görürsünüz neçə dənə? 1, 2, 3, 6 dənə sonluq var. Burada elə bil ki, başqa sonluqlar da var. Buna qayıdıb test eləmək olar necəsə, amma eləməyəcəyik. Bir dəfəyə keçmək istəyəcəyik. Yəni, belə deyim, burada mən təkrar oynamışam sırf test eləmək üçün, özüm üçün. Amma digər yerlərdə, yəni oyunun davamında biz təkrar oynamayacaq. Yəni, ancaq bir xətlə gedəcəyik. Gördüyünüz kimi, yəni öldük, qaldıq, nə olur olsun. Amma davam eləyəcəyik bir xətlə. Davam eləyək. Yəni, bir süjet xətlə. 5 Kasım 2038 Cyber Life Incorporated. Model AX400. Biraz köhnə modeldir, hə? Yoxsa belə də olmalıdır. Memory yaddaş sıfırlanmaq, əməliyyat sistemi işə salır, yaddaş falan zırt-pırt. Ev asistanları arasında ən yaxşı model. Kimdən danışır, mən deyir? Yo, bunu deyir. Birinci sinifdən universitetə qədər öyrədir, kömək eləyir. Əzizim, bizə lazım olan şeydir bu. Neçədir bu? Bu dəqiqə özəl $8,000-dır. Plus faizsiz 4 illik ödəniş zad. 2 illik qarantiyasız adı var. Qızıl zəmanət yazdırmaq olur əlavə pul verib. Götürürükdir. Ay, CJ. CJ-dir ki o. CJ bu robotu aldı. 100% qızdır deyə aldı. Aha, satıcı da robotdur. Bir-birlərini satdılar uğraşlar. O, porsuq kimdir? Nəpsi irəncdə bu. Bərbad vəziyyətdə deyir maşın. Nə olmuşdu deyirdiniz? Maşın vurdu. Ha, deyir, kamaz şey vurub, furqon vurub. Ha, başa düşdüm. İndi amma təptəzədir. Amma sıfırlamalı olduq sistemi, yəni yaddaşı sıfırlanıb. Problem deyil ki, ha, problem deyil. Adı var, qızım qoyub adını. AX400 qeyd elə adını. Kara. Mənim adım Kara'dır. Kara. Sony Interactive nə biləm nəyi təqdim edir. Deməli, mən xatırladığım qədər 3 dənə Android'in paralel həyat hekayəsini izah edir. Mən bildiyim qədər həyat hekayəsi, həyatları yoxdur, o hekayəsini izah edir. Deyəsən, haradasa kəsişməlidir bunların süjetləri. Amma bilmirəm harada, yəni belə bir məlumatım var azdan çoxdan. Əsas məqamları dedim sizə. Bir model budur, qaradır, biri Connor'dur, bir dənə başqa qara dərli ya... Nəsə belə, hətta qara dərli, tünt dərli bir dənə də robot olmalıdır. Bunların həyat hekayələrini oynayırıq. Android hekayələrini. Bu kişidən xoşum gəlmədi. Bu oyunun 1-2 videosuna baxmışam, amma dibinə qədər baxmamışam. Yəni, oyunun axırına qədər baxmamışam. Bilmirəm nə olur, bilmirəm kimdən, harada nə olur, düzgün qərarlar nə olar falan feşməkən, bunları bilmirəm heç birini. Oyunun... Biraz gedişatında çətinlik çəksəm, türk dilindən ingiliscə çevirəcəm oyunu məcbur. Daha yaxşı başa düşmək üçün. Çünki türkcə biraz əziyyət çəkirəm, açığı deyim. Mənə rahat deyil əslində. Bunu keçmək olur? Yox, məcbur baxmalıyıq buna. Android astanovqası. Bəh. David Cage tərəfindən yazılıb və idarə olunub, bu deyim, nə deyim isə. 5 Kasım 2038 09.38. Hə, bu da üçüncü bu Android. Bunun adı nə idi? Markodu. Nəsə belə bir şey olmalıdır. Bellini Paints-ə git. Bellini Paints, kraska mağazının adına oxşuyur. Geta da yadınızdadır. Məsələn, Carworks falan var. Carworks-da
maşın işləri deməkdir. Oxu görüm bu nədir? Pis-pis jurnal deyil, Android sırları. Oo, pis-pis şeylər var burada. Qapağa get görüm. Nə var burada? İqlim dəyişikliyi. Hə, çıx görüm, jurnal baxmaq vaxtıdır. Belli Paints-a get. Nəysə, gedək görək. Aha, maraqlıdır, maraqlıdır. Sevmirəm belə oyunda yavaş-yavaş gedəndə. İndi əslində tələsməyə bir şey də yoxdur. O, buna bax. Şəxsi trenerdir bu bunun. Azə 700. Su. Kilometr qaçdın. 8 kilometr də qalıb deyir. Qəşək. Şəxsi trener. Zor olardı. Belə bir şey olsaydı özümdən məşq aparardım. Çox lazım olur. Özümdən heç kim məşq aparamıram. Gəlmir heç kim, başa düşürsüz. Ha, Androidlər qadağan eləyin. Androidlər həyatımız, ölkəmizə məhv eləyir. Biz işlər istəyirik. Aydındır. Deməli, Androidlər həyata o qədər inteqrasiya olub ki, burada artıq iş yerlərinin hamısını Androidlərin əvəz eləyirlər adamları. Ona görə də insanlar... Aha. Saat 4-də bitirməli idi, tələsən. Nəsə, getdik. İnsanlar yaxşı davranmır onlarla. Davay, davay, davay. Aa, davay, davay, qırmızı yandı. Tez, ay sağ ol. GPS-i kullanmaq üçün RT tuşuna. Yaxşı, RT tuşuna bastım. Getdik. Orada Android astanovkası. Elə səlgəldə dururlar ki. O, zibili gördünüz, onun qabağını attı. Burada kimsə nəsə deyir. Bu nədir? Nə qəşə mahnıdır? İnsan musiqisi 1 dollar ruhu olan musiqiyə qulaq asmaq üçün. Aha. Başa düşdüm. Nəsə qırıl burdan. Hətta insanlar musiqi yazmağa belə başlayır, ha? Belə başa düşdüm. Bu prosta. Belli Paints-ə git. Deyəm, başqa iş eləmək olmur. Yaxşı, gedək. Pul zaratmaq olmur. Bu nədir? Androidləri qadağan eləyin, biz işlər istəyirik. Biz Androidləri yandırmalıyıq. Yandıraq hamısını. Nə, bax sənə amıq. Mən bilirəm sən kimsən. İçindəkiləri görə bilirəm. Sənsən şeytan əməli, sənsən şeytan texnologiyası. Sənsən bu şəhəri məhv eləyə biləcək. Məhv eləyəcək şey. Deyirə, bu nə deyirə? Yazıq canım, mən gedirəm mağazaya prost. Nəysə, fanatikdir o da. Bellini Paints. Bura getməliyik. Gir görək. Nə qəşəkdir, rənglərə bax içində. Nə zor görünür. Deməli, fikir verirsiniz, burada kontrollar biraz qəribədir. Bir düymə basmırsan. Hər dəfə bəzən fərqli düymələr basan, hansı hərəkəti təkrar eləmək üçün. God of War-da o vaxtı quick time events-lərdə var idi. O quick time events şeydir. Limitli vaxt ərzində hansısa bir hərəkəti eləməlisən, odur. God of War 2-də zətdə 1-də var idi o. Döyüşən vaxt, eləyən vaxt. Kimliyi təsdiqləndi. $847 sifariş. $64 dollar, vabşam. Təsdiqləyin ödənişə. Ödə. Nə zor da, göz vursan, ödəyirsən. Bizdə Gəncədə göz vurur və indirim almaq olurdu o tanışlardan. Amma hələ ki şey yoxdur da, yəni texnologiya, ünsiyyat o qədər inkişaf eləməyib ki, göz vurub bütün ödəniş eləyəsən. Getdik, ara gedirik. Kamera açısını dəyişdirmək üçün RB tuşu. Bunu bilirəm, onu da əlim qurdalayıb tapmışam. Burada nəsə var, araşdırmalı olduğumuz yox. Ara getməliyik. Evə gedən otobüsü bin, yaxşı gedək minək avtobusa. Dronlara bax.
Bu arada Amazon ücə belə dronlarla çatdırılmanı həyata keçirməyə başlayıb. Bu tərəfdə eləmə, hə. Bu da Android-də. Buna pul vermək istəyərdim, no yoxdur pul. Sahibi mənə pul verməyib, ancaq göz vurmaqla ödəniş eləməyi öyrədib. Benim hot dogu. Androidlər işlərimizi uğurluyurlar. Ailələrimizi doydurmalıyıq qarnını, amma bizi robotlarla dəyişirlər. Robotları qadağan edeyim. İnsanlar bizə işləmək üçün şeyliyiblər, yaradılıblar. Ha, yaman maraqlıdır söz söhbətdə bizim Android. Bizim Androidin adı nə oldu, heç yadımdan çıxdı. Burada görünür ad. Burada görünür ad. Yox. Burada görünür, burada bu düymə işləmir heç. Gir. Buna bax, hamısını hündürüyə biz. Zor avtobusdan. Aa, buna bax, ayırıblar bunları. İnsanların yanında qoymurlar durmağa. Bu mama fikir verin, digər androidlər kimi deyil. Bu insan kimi fikirləşir, nəsə belə gözlərini yumub örtür, nəsə belə fikirlidir. Dərd aparıb bunu. Amma birisiləri gördünüz, lom kimi baxırlar bir nöqtəyə prost. Rəngin tonları. Aha, burada bir dənə sonluq var onsuz da. Marcos avtobusa bindi, vəsio. Prosto bura fikir verin. Sosisli satıcısına bax. Burada nəyəsə baxmadıq, getdi. Burada nəsə var idi. Nəsə çox tez keçdi buranı. Əslində biraz araşdırmaq olardı. 5 Kasım 2038. Ha, Karan süjet xətti. Evə bax, nəpis yanıb. Kara da lom kimi baxır, nəsə. Xoşuma gəlmir. Connor da lom kimi baxırdı, amma belə ciddi düşünən insan kimi baxan Markus da hələ ki təkcə. Kara, hər yerdə Kara yazır. Bundan başqa paltarı yoxdur, hamısının eyni paltarı var. Kamera adısını dəyişək. Toda katıl. Ağıllı robotdur, bax qapınız adı özə kör. Kəhvdə yox idin, ona görə hər yer pox gündədir. Amma ev işləri, yemək pişirmək, paltar yumaq, ütüləmək. Bu o hardadır? Uğraş qızı. Alisa, Alisa. Ha, buradasan. Bu da Alisa, ona baxasın. Tapşırıqlar, çimizdirmək, dərslər. Başa düşdün? Düzdür, hə, tod. Burada başda, sonra ikinci mərtəbə. Çevrəni tarlamaq üçün tuşuna basılı tut. Yaxşı. Çöpü topla, acil görəvlər. Tərcih ilə bağlı görəvlər. Bulaşıqı topla, elektrik süpürgəyə çalışdır. Arka bahçəyə bax. Yaxşı, təcili paltar şey, zibil qabı da. Ha, bu tane zibil qabı götür. Ha, çöplər bunlardır yəqin. Yıx çöpü. Sonra. Bu nədir? Burada var. Topla, bunu da topla. Fikir ürün çox qəşəng işləyir. Hə, taparam. Nəsə telefonda danışır. Kahve masasını təmizlə. Kahve masası budur. Nəsə işlə bağlı danışır yəqin kişi. Yoxsa kişinin işi yoxdur. Evsiz oxşuyur belə baxanda. Çöpü çıxar. Çıxarmağına çıxarım. Bu nədir? Gözü görüm. Kredit kartı rədd edildi müraciət. Burada invoice-dur. Ödəniş olunmayıb hələ ki. Harman Bank. Overdrawn account notice. Aha, 1000 dollar borcu var. 1050 dollar. Bir də aşağıda bir dənə də nəsə var. Qaz pulu. 500 dollar. Ooo. Bunun nə qədər borçları var?
Bu belə, belə. Bunu aparıb atmalıyım. At. Doldur bunun içine. Çöp çıkartıldı. Aha, bağlı olan, deyən, bağlı olan ne var orada? Bu nədir belə? Avtobus. Robot arxadan mindi, insan qabaqdan. Onun birlikdə. Minib gedə bilərik biz də. Yox, getdi avtobus. Yəni burada başqa nəsə var edilməli. Evə. Qayıt görüm. Maşın qəşə maşında Hilux oxşuyur. Nə ayırır orada? Divarda nəsə axtarır elə bil. Deməli gözlə, sonraki tapşırıq nədir? Toda rapor ver. Bulaşıqları topla, elektrik süpürgəyə çalışdır. Bulaşıqları kullan. Tara. Nə olub, işləmir. Bu qab yandı, hə? Bulaşıq makinəsi çalışmıyor. Eksik parça sipariş işleniyor. Sipariş edildi. Ara sipariş edildi. Yazığın pulu parası yoxdur deməyə. Bu da qab yumaqdır. Qablar da yox. Oh, nə var o arxada? Ona daha çəkdiyi. Nə çəkir hə orada? Nəsə, yaxşı şey çəkmir. Tıxyarın çıxartdığı səsə baxayı. Bulaşıqları topla. Bulaşıqları toplamaq lazımdır birinci. Yaxşı. Bu nədir bəs? Burada sual işarəsi var idi. Toda rapor vermək lazımdır. Üst kata çıxacam. Nə isən eləmə, məni narahat eləmə. Deyən, mən qabları da yumaq istəyirdim. Bu nədir burada yuxarı künçdə? Bu nədir burada? Nəysə, ikinci mərtəbəyə çıxaq, yaxşı. Qabları yumadım axı. Oku, nə var oxumalı burada? Oha! Oha, o nə pis-pis səslər çıxarsın orada. Mən burada qablar var, amma qabları götürə bilmirəm nəsə. Yəqin ki, rapor verməməli idim. Birinci qabları yığmalı idim. Amma bilmirəm, da önəmi var ya yox. Tam bir baş bəlası. Da bilmirəm, nəsə effekti olacaq ya yox. Bu nədir? Oku, toparla. Topla. Toparla. Burada nədir? Oxu. Aşağıda var idi də. Bu ne inirəm bu boş-boş jurnalları? Bunu bildim. Başqa nə var burada? Toparla. Çox səlqəli işləyir. Fikir ver. Toparla. Bu nə qədəm içirə? Bu içir, çəkir. Nəsə xoşuma gəlmir bu. Kişi onsuz da vidlə xoşuma gəlmirdi. İndi vab şey xoşuma gəlmir. Bunda dərman görürəm. Nədir bu? Medication. Aha, Welton. Antidepresan. Oh! Tapança. Kişidə tapança var. Ehtiyatlı olmaq lazımdır. Və nəsə açdıq. İşinə yarayacaq bir diyaloq və ya da eyləmi açdın. Deməli nəsə diviji olacaq buralarda. Bu nədir? Toparla. Bu da bank ödənişləridir deyəsən. Uşaq şəkili var orada. Yek nəsə var orada. Yeki 500-dür nədir? Aha, nəsə fikirləşdi. Baxa bilmərəm. Bu nədir orada?
Poxdur, pampersdir, nədir o? Ay, çirkli ayaqqabıymış. Pox nə idi, pampers nə idi sən canı? Aç, bunu da belə elə. Otağı havalandırdıq. Bu otaq tamamlandı mı? Toparla var orada, gözü görüm. Kitaranı da yerinə qoyaq. Başqa nəsə qaldı, toparlanmayan. Televizor, televizor. Aç görüm. Zor deyir, belə baxsan televizora. Aha, işsizlik artır. CyberLife'ın yeni zavodu. Göz vur bağlı, nəyiz, getdik. Oxumaq istəmirəm. Xiyara bax. Aha, buranı təmizləməliyəm. Əhlət şeytana. Qəşəng də ama bizim Android. Kara. Deməli. Banyonu təmizlə, şişələr düzənlə. Şişələr nədir? Toparla. Hə, şişələr, qablar. Şişə. Bunları nəzərdə tutur yəqin. Başqa. Yeri pas pasla, pas pasla, nə qarım? Aa, sil. Dezinfeksiyalı. Bu nədir burada var? Özümüz deyirəm, bak, pis deyilik. Məncə pis deyilik. Aha, tez-tez anı sıx. Ay, şimdi dezinfeksiyalı yeri hamamım. Koyduq yerine. Gedək. Davam edək. Bu nədir? Kızın otağı. Bu. Qaçdı getdi kız. Prosto otaqda təmizləmək istəyirəm otağı. 1-2 dəqiqə. Olar. Toparla. Nəsə kız xoşuma gəlmədi. Nəsə kızda qəribəlik var. Yəqin travma yaşayıb da. Böyük ihtimal anası yoxdur, ya ölüb, ya qaçıb. Ya da ki, kişinin əlindən, böyük ihtimal kişinin əlindən qaçıb, əgər ölməyibsə. Aha, nəsə hiss eləyirəm ki, qaçış planı qurmalı olacaq. Burada başqa nə var? Qız var. Ha, yuxarıda nəsə var. Bax görüm, nədir o? İşinə yarayacaq bir diyalog, ya... Görürəm ki, kitab oxumağı sevirsən. Sən öl. LB var burada. Aha, şəkil çəkməyi də xoşdur. Nə cəb dədən çırpmayım səni? Nə yer gəlir ki, dədən çırpmalı idi sən buna görə. Al, bu nədir? Xəzinələr. Bağlıdır. Bu nədir? Hə, qızla diz çök. Gerçəkçi, dostyanə, diplomatik. Dostyanə. Sıfırlanmamışdan əvvəl məncə səninlə dost idik. Bəlkə yenidən dost ola bilərik. Səssiz anneye ilgi alanları Kara. Baban deyir ki, sən seçmisən adını. Kara. Gözəl addır. Alice tarafsız. Niyə bəs belə? İlgi alanları. Özün haqqında danır, nə oynayırsan, harada gəzirsən, nə xoşlayırsan, sıcaq. Münasibət sıcaq oldu. Anne, səssiz yalnız bırax. Yetim uşağa anne sualı vermək. Səssiz. Çox səssizsən. Ümid edirəm ki, məndən qorxmursan. Boh, qorxutdun qızı. Sıcaq. Yol kilidi açıldı. Nə? Nəsə verdi mənə? Nə verdi əlmə? Əlmə verdi, qaçdı. Nəysə. A, açar. O, şkafın açarı, qutunun açarı. Burada nəsə var, başqa analiz edəcək. Deyən görüm, o kutuda nə var? Nəsə xoşuma gəldi. Aç. Aç, görüm nə var burada. Belə, belə.
anasının şəkli. Sonra orada clever var. 4 yarpaqlı clever, bu clever Azərbaycan cümləminə gedir. Bəxt gətirir bu 4 yarpaqlı olanda. Qızın xatirələri də elə bilə. Ailəsi. Amma qız sarı saçdı, niyə? Atası, öz atası cavan vaxtı belə qəşəng görünən vaxtları, anası. Bunu da qoy kənara. Amma uşaq sarı saçdı da axı. Bu nədir? Niyə baş qırmızıdır, qanlıdır? Başı qırmızı, qanlı. Kişi gəldi, götürdü. Kişi arvadını döyür. Yox, arvad deyil. Sinəsindəki üç bıçağa baxın, şeydir. Robot olduğunu göstərir, Kara. Kişi Karanı əsəbləşib, deyəsən vurur. Ayda qollarını qopardı, başını qopardı. Qız ağlayır. Aa! Qızardı bax şey. Kişi bunu bu günə qoyub. Dedim də oğraş kişinin əl işidir bu. Maşın zad vurmayıb bizi. Ayda, sən demə o kişidir oğraşdıq eləyən. Bax, nədir o? Alice. Şeylər diyarında bu opşam. Şeylər diyarında nə möcüzələr diyarında. Aa, məlum oldu dedim də kişi yaxşı kişi deyil. Bizi doğrayıb, əlimizi, qolumuzu, başımızı qopardıb, sonra təzədən təmir aparıb ki, maşın vurub bizə. O yalansa səni maşın vursun elə özünü. Deyən görəvim nədir? Toddan yeni təlimat istə. Nə edirsən? Şey, oynayıram. Hə, oynayırsan. Bilirəm nə düşünürsən. Görürəm hər şeyi. Elə bir sən atan uğraşdı. Hə? Yarasız, yaramaz da. Beşinci nöqtəsində oturur, işləmir. Sən elə bir sən nədir? Tapma, axtarmağa yoxlamamışam iş. Nə eləsəm, hansısa bir xiyar gəlmə, bütün hər şey pozur işlərimi. Ax, hər şeyi başa düşürəm. Sən mənə gözündən görürəm. Sən mənə nifrət eləyirsən, hə? Denən. Nifrət eləyirsən. Xiyarsan, qızı niyə elə eləyirsən? Qızın deyə o sənə. Aman tanrım. Nə eləyirəm mən? Psixoloji pozğunluğu var. Bağışda, bağışda, bağışda. Üzr istəyirəm. Sən bilirsən axı, sevirəm səni. Bu bölümü burada bitirirəm. Deməli, hardasa bir 40 dəqiqədə oynayırıq. Məncə test bölüm üçün okeydir. Növbəti bölümdə davam edəcəyik Detroit Human'a. Video rəy yazmağı, like atmağı unutmayın. Və rəylərdə yazın. Davam mı, yoxsa tamam mı? Mən isə sizinlə sağollaşıram. Növbəti videolarda görüşənə dək.